Tamam, bu Ağrı Devleti cinayeti. Siz, sen ne beni sadeleştirirsen ben seni vefat edemeyiz. Tamam benim, siz niye bu meselelerle bağlı bu kadar agresif, bu kadar keskin reaksiyon edersiniz? Ben agresifim, keskin reaksiyon edersiniz çünkü benim namusum var. Siz siyasi partiyanın nümayendisiniz. Ve devletin de tersimini çekirin. Siz siyasi partiyanın rehberisiniz ve ona göre de meseleleri soyu başla. Ve kişiyem. Ve emosyonel şekilde... Bilirsiniz, gəlin belə, belə məsələlər var, düzü mənim xoşlamadığım mövzulardır. Mən bu mövzularda heç polemikaları da xoşlamıram. Mənim bəyənmədiyim mövzular, temalardır. Amma bir şey... Necə bəyənməyə bilərsin sən bunu? Bir sən şey... buna qarşı necə hiddətlənməyə bilərsin? Necə sənin şey... daxilindən buna qarşı etiraz qalxmaya bilməz ki, bu nə hadisədir bu? Sənin qanundan bu? Bir çox, bir çox hallardır. Deyir ki, bu deyir, olub da, başqası o, o da olsun. Yok, ama bu siyasi cinayətlər elədir. Yani, rəngləri qarışdırırsınız, siz tünləşdirirsiniz rəngləri. Diqqətlə qulaq asın. Tün məsələdir, qardaş. Yox, tün məsələdir. Həqiqətən tün məsələdir. Mən sizə deyirəm ki, ölkədə... Siz mənə əvvəlki statuslarıma baxmısınız? Mən bu maksimum bu məsələnin yatırılması, bu məsələnin gərginliyə səbəb olması əlim. Mən baxıb gördüm ki, sən demə, sən ölkədə cinayətkar da var. Düzdür, cinayətkar da var. Cinayətkar hər şey eləyə bilər. Ölkədə nə müxalifət, nə iqtidar. Tamamilə üçüncü bir qüvvə bunu təşkil edə bilərsiniz. Niyə tələm-tələsik qərarlar çıxarsınız? Mübarizəniz uğursuzdur. Yəni daha öncə olan videolarla bu sözü... Mən hökm vermirəm. Mən deyirəm ki, dövlət bu məsələyə aydınlıq gətirməlidir. Kim olur olsun. İstər əgər dövlət vəzifəli şəxsidirsə və onlar tərəfi onlar cəzalanmalıdır. Üçüncü şəxs də üçüncü şəxsin basıb gözü çıxardılmalıdır və bir bəsləyi vətəndaş məsələdə əmin olmalıdır ki, bir növbəli məsələ nədir? Bu belə bir qrup dövlətdə yoxdur. Dövlət eləmir. Bu çox ciddi bir məsələdir. Danışaqda, inandırılmalıdır. Siz dediniz və dediniz və gördünüz, siz diqqətlə mən qulaq astım. Diqqətlə qulaq asmadım. Sən, mən bayaqdan mən sizə çox mən siz Azərbaycanlısan hər şeyi itirəm. Müsəlmanı Qafqazı. Bu şeylərə sən elə sadə yanaşırsan. Sadə mən yanaşmıram. Sadə deyərkən nə? Sadə yanaşmıram. Söhbətimiz canlı oldu ki, yəni bu tip hallar əvvəllər də olub. Cinayətkardır da. Olub da. Olub. Amma indiki halda. Yox. İndiki halda. Yox, yox. İcazə ver. Son günlər prezidentlər var. Dalbadal təkrar olunur. Hamısı da gəlir istər istəməz çıxır siyasi məsələyə. Dalbadal. Bənab bəy dövləti ittiham edir. Dövləti ittiham edir. Onu xüsusi xidmət orqanları ittiham edir. Halbuki hüquqi dövlətdə belə ittihamların sıfır qiyməti yoxdur. Sən dərindən düşünsən mən onu xilas eləmək istəyirəm. Niyə dərindən düşünsən? Çünki bu məsələ qaldırılmaz aradan. Bu ləkə, bu şübhə götürülməsə dövlətin üzərinə ciddi burada itham gəlir. Deyirəm sən öndə maraqlı olmasın. Yox, mən maraqlıyam. Mən istənilən halda maraqlıyam ki, ölkənin daxilində bu kimi hallar olmasın. Amma demək ki, bu olub da, əvvəl də olub, cəmiyyət sənin olanda niyə reaksiya verir ki, bu dövləti üzərinə gətirməkdir. Bu, mənim bizim nədə xoşum gəlmir. Yəni, yaşdanı kimi nə yox, təmkin yox, axıra kimi dinləmək mədəniyyəti yox. Mən heç dedim ki, məyər, mən heç onu dedim ki, mən sadəcə o fikir çatdırmaq istədim ki, belə hallar olub, indiki halda bunun çox yüksək belə rezonansa səbəb olması Cəmil Həsənin qızı ilə bax. Siz təsəvvür edin, eyni xanım, amma Cəmil Həsənin qızı deyil. Belə reaksiya olacaqdı. Bu şəkildə olmayacaqdı. O dövləti və siyasi cinayət, siyasi apparatlara qarşı təqib olmur axı o halda. O dərəcənin fərqini sən anlamırsan. Siz bayaqdan kişilikdən danışdınız. Azərbaycan kişisi, Azərbaycan qadında belə də olmamalıydı. Siz dediniz o kadrolar da olmamalıydı. Və nə oldu? Azərbaycan qadında bu nəməlidir? Bu da olmamalıydı. Bir dəqiq qulaq as. Belə şeylər diqqətli olas. Olmaz. Biz bu qədəm Avropalaşdıq. Bir dəqiq qulaq as görürüm. Olmaz belə şey. Bir dəqiq qulaq as görürüm. Bir dəqiq qulaq as. Ona görə bu məsələlə, Sevinç xanım, mənim bu məsələlərlə bağlı mövqeyim var. Konkret mövqeyim. Siz dediniz, xahiş edirəm. Vaxtınızı əməl eləyin. Bayaqdan sizə mən qulaq asdım. Mən qulaq asdım. Mən qulaq asıyorum. Qarabey, kim istəyir? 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 Qarabey, kim istəyir?